Şuşa bizimdir, Karabağ bizimdir, Karabağ Azerbaycan'dır. İndi yağmurda ikiye bölünməlimi? Yağ, yağ, mən hər şeyi sənə saxladım. Anacan, elə yorulmuşam, amma yüküm sənin yükün qədər ağır deyil. Yaralıyam, heç ağrımır da, qanıyır biraz. Amma sənin yaran kimi dərin, ağrılı deyil. Yuxum gəlir ana, yatana qədər igid balam layladı. Bu dəfə ayağında deyil. Bu nə qürur hissidir bilmirəm, İmam Hüseynimi görürəm. Deyirəm bəlkə də ölürəm, yenə də. Sənin kimi hər gün biraz deyil. Bir gün görüşəcək mənim gözəl anam. Qorxuram tələsməyindən, yanıma gəlməməyindən. O günə hələ var, o gün bugün deyil. Çəkmisən ürəyinə dağ, elə bil deyirsən, bala bax, ana, sakitləş biraz. İnan ki, bu ölmək, o ölmək deyil. Hər gün evdə oluram, uşaq kimi yanınca qaçıram. Hətta yemək bişirəndə başını qatıb bir tikədə oğurlayıram. Sonra sən oturan kimi tez başımı dizinə yaslayır, yatıram. Dizin ağrıyanda bil ki, yükü azaddır, ağrı deyil.